Bəli, Akşın Fatih yenə də söz istəyir, yenə də söz Akşın Fatihdə. Buyurun. Mən əvvəlcən demək istəyirəm, çox güman ki, sabahları o tribuniyə mən çıxmalı olacağım. Və bu üçbaşlı əcdahadan birini mütləq vurmaq istəyirəm. Yəni, mən həmişə demişəm, açıq oynayıram. İndi sizə bir sutqa əvvəldən vaxt verirəm. İndi seçərsiz aramızdan. Nazım, sən özünü seçərsən, kim geçsin. Yəni, ola bilər ki, mən sabahları şovunu tərk edeyim. Ola bilər. Amma ilk gündən gələndən demişdim ki, mən sonuna qədər kişi kimi mübarizə aparacağım. Və heç kimə də imkan verməyəcəm ki, bu qayda qanunu pozsun. Demişdim hamımıza. Və demişdim ki, kim bu qaydaları pozsa, elə ən birinci mən onu vuracağım. Bu bir tərəfə və verilişin başlamağına yarım saat qalmış. Nazım yaxınlaşır mənə, səs yazıları İsmail Gildə olmalıdırlar. Düz qapın qabağında danışmışıq. Mənə deyir ki, qurda dinən sağ göstərib sol vursun, ayağının adını çəkməsin çıxanda. Mən dedim, o da baş üstə. Və gəldik bura içəri keçdi, qurda dedim ki, qurd, yəni konkret məsələ belədir. Yəni çıxırıq, sən sözü açıqlayırsan, mən də təsdiqləyirəm, məcid nədənsə hələ də yəni neytral qalıb. Baxın indi, burada bəzi adamlar var ki, mən nəyə gülməyim tutur için. Bir dəqiqə. Sadəcə olaraq, sadəcə elə şeylər var ki, qardaş. Məcid, mən hər şeyi danışdım, da nəyi gizlətdir sən? Salam da, sən danışmışsan, qutardı getirdi, bir də məndən soruşursan. Yəni elə adamlar var ki, dünənləri Fuad çıxandan sonra canlarına qorxu düşdü, artıq hamısı çəkildilər neytrala. Neytrala çəkildilər. Amma mən o insanların qarşısında baş əyirəm ki, həqiqətən də ilk gündən başlayandan nə cür dedikləri sözün sahibi oldular və biz inandığımız Nazimin sözünlə ki, bir yola çıxmışdıq ki, o dedi ki, belə eləmək lazımdır. Siz bilmirsiniz, tanımırsınız, nə var, nəsə də çox incəliklər var. Bu danışsam, Ayan xanımın adına biraz zərər olacaq. Və mən yenə deyirəm. Mənim o qızla nə ədavətim ola bilər? Mən ümumiyyətlə Ayan xanımı tanıyım. Ayanla nə ədavətim ola bilər ki, mən Ayan haqqında elə danışım. Mən Ayanı ildə bir dəfə görsəm, böyük şeydir. Sən yəni, nə Nazim, kişi? Ay Nazim, eşitsən mən. Mən Ayanla nə ədavətim ola ki, bilər? Nə cür ki, o uşaqların getməyinə qurban biz olduq. Biz səbəbkar olduq, mən sənə sözlə qulaq astım. Ay kişi, biz səbəbkar yox. Qurdun getməyinə sən səbəbkar oldun, qardaş. Əlini qoydu belə. Yox, Fuadla Kərimdən danışıram, mən Fuadla Kərimdən danışıram. Fuadla Kərimi, Kərim qardaş, mənim hədəfim idi. Mən bunu gizlətmirəm. Kərim mənim hədəfim idi, bəli. Mən nəyə görə onu da açıqlamışam. Olmadı ki. Açıqlamışsan. Getməyində mənim heç xəbərim yox idi, səhər deyilib. Mən də Fuada dedim ki, Fuad, qardaşım, sənə kim dedi ki, çıx sabahlam sənin şəkil və ataq? Deyir ya, axşam belə qərarlaşdırmışıq. Dedim, bax, sən 100% əminsən, səs toplayasan. Dedi, hə, dedim, qardaş, onda get. Fuadla telefon əlaqəsi yaradmaq olar. Sadəcə, mənim xəbərim yoxdur. Telefon əlaqəsi yaradmaq olar Fuadla. Görək, Fuada mən demişəm. Ona axşam siz, siz eləmişsiniz də, Fuadla siz danışmışsınız axşam. Mənim xəbərim yox, mən yatmışdım. Nazım, nə cür ki, bunu başlamışsan, sabahlar bunu kimizdə bitirəcəyik. Ay, qardaş. Eyvah, bu. Bitirək, davam. Mən biri başa düşürəm ki, Akşın Fatih bu dəqiqə müraciət edir ki, sabah mənim şəklimi atın, mən bura çıxın. Düz başa düşdürmü, Akşın? Çünki başından qabaq reklam içində mən dedim ki, mən sabahları, mənim istəyici şəklimi atın, mən gedirəm. Yox, bir dəqiqə, amma bir məsələ də var da burada, onu da mütləq qeyd eləməli. Mənim üçün fərqi yoxdur, qədər istəyirsiniz mənim şəklimi atın. Sabahlar Nazım, sən şovunu tərk eləməlisən. Sən dediyin kəlməyə görə, mən başqa bir şey, vəssalam, bağladıq söhbəti. Necə tərk edəm? Bağladıq, bağladıq. O sənə öz şəxsi fikrindir. Qu, düz, qoş tərk edəm. Düz, qoş tərk edəm. Dostlar, Fatma xanım. Bak görürsən, sənin demədiyin sözü dedim ki, qardaş, mən səndən eşitməmişəm. Ay ki, bu dəqiqə mən özüm... Amma bu sözü sən mənə şəxsən demirsən ki, mən tərk edəm. Ay ki, səndən qabaq... Nəsə bir şey fikirləşək də axşam. Bu şov başlayanın Fatma xanım deyir ki, valla mən gəlməyəcəm, mən bugün gedirəm, mən sabah gedirəm, Fatma xanım elə...